Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Samuqda müəllimlə direktor arasında insident baş verib. 48 yaşlı İbtidai sinif müəlliminin 38 yaşlı direktor tərəfindən döyüldüyü iddia edilib. Söhbət Samuqun Qarayeri qəsəbəsində yerləşən 2 saylı tam orta məktəbdən gedir. İbtidai sinif müəllimi Şəhla Qasımovanın sözlərinə görə direktor onu telefona cavab vermədiyi üçün uşaqların gözü qarşısında təhqir edib. Qeyri iş günü məktəbin direktoru zəng vurub, mən açmamışam. Telefona cavab vermədiyimə görə mənə təhqiramiz mesajlar yazdı. Dərs keçdiyim vaxt 24 uşağın qarşısında əlindəki qara kitabça ilə gəlib başıma vurdu. Yaxamdan tutub dedi ki, sinifdən çıxmalısan. Məktəbin direktoru Şahin Məmmədov isə deyilənlərə böhtan adlandırıb. Gəncə Daşkəsən Regional Təhsil İdarəsindən bildirilib ki, məsələ araşdırılacaq. Qeyd edək ki, döyüldüyü iddia edilən müəllim baş vermiş hadisə ilə bağlı polisə müraciət edib.